Ukrayna'nın deniz piyadaları Nikolayev etrafında Rusya'nın 4 helikopterini vurub. Unikal haber verir ki, məlumatı Ukrayna Silahlı Qüvvələri Hərbi Dəniz Donanmasının mətbuat xidməti yayıb. Ukrayna Silahlı Qüvvələri Hərbi Dəniz Donanmasının komandanı Kontadmiral Aleksey Necipapa qeyd edib ki, bir dəniz piyadası 3 helikopter vurub. Günün əvvəlində isə Rusiyaya məxsus daha bir helikopter Ukrayna tərəfindən vurulmuşdu. Qeyd edək ki, Ukrayna hərbiçiləri martın 5-nədək Rusiyanın 39 döyüş təyyarəsi və 40 helikopterini vurduqlarını bildiriblər.